Azatlıq hüsnünə təravət verib, daha seçilməyir tər güldən Şuşa, sinəndə hər şeyin ətri başqadır, sanki süzülübdür hər güldən Şuşa. Yollara, dağlara, daşlara baxdım, xoşbaxt qanat çalan quşlara baxdım, qoynunda görülən işlərə baxdım, gül zərdən seçilmir, zər güldən Şuşa. Könül, çox demisən gün gələcəkdir, könül çox demisən gün gələcəkdir. İndi bir nəzər sal, gör nə qəşəkdir. Dağlarda dan üzü açan çiçəkdir. Zirvədə dağ boyda bir güldan Şuşa. Zirvədə dağ boyda. Çox sağ olun. Ümumiyyətlə sizdən oxuyursunuz o şeiri, bizim Qarabağ torpağı, xüsusilə də Şuşamız göz önümüzdən bir canlı tablo olaraq keçir. Ümumiyyətlə Qarabağ azad olandan sonra həyatımız da elə bir hər birimizin ayrı ayaqda bütövləşdi.